Yanınızda kanala yüklediğim belə bir videoda sizinle sıfırdan necə bir e-kitabı yaratmaq olar və həmin e-kitabı necə satmaq olar onlardan bəhs eləmişdik. Videonun hazırlayından sonra düşündüm ki, hal-hazırda mənim bu kitabı yaratmağa və satışa çıxarmağa bütün imkanlarım var. Və niyə də elektron bir kitab yaradıb onu satışa çıxarmağa çalışmayayım. Bugünlə bərabər təxminən bir aydır ki, çox güman sizin də gördüyünüz bir e-kitab satışa çıxarmışıq. Və indisə gəlin görək biz arxa fonda bu e-kitabdan nə qədər pul qazanmışıq və ümumilikdə bu adımları necə həyata keçirmişik. Deməli, bugün may ayının son günüdür və cədvələ nəzər saldıqda qiymətlərin müxtəlif olduğunu, yəni kitabın müxtəlif qiymətlərə satıldığını görə bilərsiniz. Bu ondan ötürü ki, hər kəsin bir alıcılıq qabiliyyəti var və fərqli büdcələri var, ona görə də hər kəsi nəzərə almaq lazımdır. Ümumilikdə kitabın satışından əldə olunan məbləğ 174 manatdır, bunun 12 manatını reklam xərcləri olaraq çıxsaq, son məbləğ 162 manat olaraq qalır. Əslində kitabın çox hissəsini paylaşdığım videolar və postlar sayəsində satmışam, amma yeni yaratdığım bir səhifəyə trafik lazım olduğuna görə kitab vasitəsilə həm kitabı reklam elədim, həm də ki səhifəyə insanları çəkməyə çalışdım. Beləcə təxminən bir ay ərzində, yəni kitabı yaratmağa sərf elədiyim bir həftə və ondan sonra da satdığım 23-24 gün ərzində əldə olunan nəticələr budur. Ümumi olaraq 162 manat. İndi isə gəlin başdan sona bu kitabı necə yaratdığıma baxaq. Əgər nəticələr sizi qane edirsə və yaxud daha artığını qazanmaq istəyirsinizsə, gəlin belə bir e-kitab necə hazırlamaq olar və onu necə satışa çıxarmaq olar onlardan bəhs edək. Təbii ki, burada ən önəmli məsələlərdən biri e-kitab yarada biləcək bir biliyə və yaxud təcrübəyə sahib olmaqdır. Mənim ən yaxşı bildiyim şeylərdən biri eBay dropshipping idi və ona görə də eBay dropshipping haqqında bir təlim çıxarmağa çalışdım. Əgər sizin də belə bacarıqlarınız və bilikləriniz varsa, sırf onlar haqqında təlim çıxarmağa çalışın və yaxud e-kitab yaradın, əksi halda heç kəsə lazım olmayan və satılmayacaq bir məhsul yarada bilərsiniz. Təbii ki, kitabı hazırlayanda istədiyiniz vasitələrdən istifadə edə bilərsiniz. Məsələn, onu bir Word halına salaraq, yəni Word faylında toplayaraq, daha sonra PDF çevirərək satışa çıxara bilərsiniz. Və yaxud mənim istifadə elədiyim kimi Canva vasitəsilə həmin kitabınızı başdan sona yarada bilərsiniz. İndi isə gəlin birbaşa Canva'ya daxil olaq və həmin Canva saytı vasitəsilə buna bənzər bir kitabı necə yaratmaq olar ona baxaq. Gördüyünüz kimi elə birbaşa mənim yaratdığım kitab da burada görsənir, ümumilikdə 93 səhifədir və kitabın ilk səhifəsi onun örtü şəkildə həm də. Bu hissəyə kitabın adını, müəllifin adını və kitabın nədən ibarət olduğunu yazdıqdan sonra növbəti səhifələr kitab haqqında ümumi məlumat və mündərizat olaraq davam edir. Bu çox önəmlidir, çünki insanlar hansı mərhələlərdən keçəcəklərini bilməlidir. Biraz daha aşağı indikdən sonra ilk bölümün başladığını görürük və bu bölümlər ərzində, yəni kitaba daxil olan 12 bölüm ərzində ümumilikdə eBay dropshipping haqqında başdan sona bütün məlumatlar, bütün texniki vasitələr var. Kitab yaradarkən çalışın ki, ilk öncə insanlara bu cür sübutlarınızı təqdim edin. Yəni, həmin kitab vasitəsilə və yaxud sizin təlimləriniz, məlumatlarınız vasitəsilə satış edən insanları ya da ki, uğur qazanan insanları göstərin ki, bu insanlarda bir motivasiya yaratsın, həm də inam yaratsın. Daha sonra kitabı hazırladıqda burada istifadə elədiyim kimi şəkillərdən istifadə eləməyi unutmayın. Çünki bu şəkillər insanlara görəcəkləri işləri necə edəcəklərini anladır. Əslində bu kitab şəklində yox, hal-hazırda bir video şəklində təlim kimidir. Yəni şəkil vasitəsilə bir-bir bütün addımları göstərmişik. Hansı şəkildə, yəni hansı səhifədə, hansı hissəyə daxil olmaq lazımdır onları da bildirmişik. Sonda isə nəticə hissəsi var və nəticədən sonra təbii ki təşəkkür hissəsi var ki, burada da kitab oxuyanlara və kitabınızı istifadə edənlərə təşəkkür eləmiş oluruq. Gördüyünüz kimi məndə Canva Pro yoxdur, yəni Canva'nın sırf pulsuz alətləri vasitəsilə bu kitabı hazırlamışam. Yəni belə bir kitab yaratmaq, onu satmaq heç bir pul tələb eləmir. Sadəcə biraz vaxtınızı ala bilər ki, məndə bu təxminən bir həftə vaxt aldı. Sizdə daha çox ola bilər və yaxud daha az ola bilər. Bu sizin vaxt ayırmağınıza qalıb. Canva'ya gəldikdə burada elə axtarış yerinə book yazanda önümüzə çoxlu kitab şablonları çıxacaq. İstəsəz birbaşa book cover yazaraq. Belə yazanda birbaşa kitabın örtü şəkilləri önümüzə çıxır və sizə uyğun hansıdırsa onu seçib davam edə bilərsiniz. Məsələn, bu örtü şəkli maraqlı görsənir. Bu şəklə daxil olundan sonra şablonu fərdləşdirin deyirik və artıq bu şablon üzərindən davam edə bilərik. Gördüyünüz kimi burada olan yazıları və şəkilləri dəyişdirmək imkanımız var. Buradan səhifə əlavə elə dedikdə birbaşa bizə arxa fonu qara rəngdə olan bir səhifə verdi. İstəsəz buradan rəngi istədiyiniz rəngləri eləyə bilərsiniz. Yəni bu tamamilə sizdən asılı bir şeydir. Burada kitab yazmaq üçün və başlıq əlavə etmək üçün istədiyiniz qədər pulsuz font
Və ümumilikdə kitabda istifadə edə biləcəyiniz pulsuz elementlər və s. var. Yəni, maraqlı və satılan bir kitab yazmaq üçün heç də pullu vasitələrdən istifadə etməyə ehtiyac yoxdur. Kitabınızın sadə və anlaşıqlı olması önəmlidir. Əgər burada çoxlu sayda qarışıq qrafiklər, cədvəllər olsa, insanlar həmin kitabı oxumaqdan sıxılacaqlar. Unutmayın ki, kitab oxuyan insanlar normalda səbirli insanlar olur, amma onların da səbirini sınamağa ehtiyac yoxdur. Kitabı hazırladıqdan sonra burada paylaşın deyərək və buradan da endirin deyərək PDF alında, elə standart PDF alında çıxara bilərik. PDF alında çıxartdıqdan sonra elə birbaşa kitabı istədiyiniz şəxslə paylaşa bilərsiniz ki, həmin şəxs kitabı astıqdan normal səhifə olaraq, yəni ard-arda həmin kitabın səhifələrini oxuya biləcək. Bu çox önəmlidir, çünki bəzi proqramlarda kitab yaradıqda kitabın səhifələrinin yeri dəyişir, düşür, qarışır və s. Bütün problemlər yaranır, amma Canva-da belə bir problem yoxdur. Kitabın örtük şəklini PNG və yaxud JPEG olaraq yükləməyiniz lazımdır, çünki daha sonra həmin örtük şəklini bəzi templatelərdə istifadə edə biləcəyik. Bu templateləri tapmağın, axtarmağın çoxlu yolları var və sizə ən sadə olaraq Freepik-dən bəhs edə bilərəm. Beləcə Freepik.com-a daxil olub book cover yazdıqdan sonra önünüzə çoxlu sayda dizaynlar çıxacaq və bu şablonlardan istədiyinizi yükləyərək birbaşa tək klik vasitəsilə öz dizayninizi həmin şablonun içərisində yükləyirsiniz və burada görünən hissədə, yəni məsələn bu cover hissəsində sizin örtük şəkliniz olacaq və yaxud burada cover hissəsində sizin kitabın örtük şəkli olmuş olur. Təbii ki, bu dizaynların çoxu Adobe Illustrator və yaxud Photoshopda açıb işləmək üçündür. Əgər bunu bazarmırsınızsa, həmin sözü, yəni bu cover sözünü Canva-da yazaraq belə şablonlar tapa bilərsiniz. Təbii ki, buradakı şablonlar Freepik-dən biraz fərqlənir, çünki Freepik-də gördüyünüz kimi 3D formatda və yaxud daha gözəgəlimli şablonlar mövcuddur. Bunların bəziləri pulludur, yəni premium istifadəçilər istifadə edə bilər, amma pulsuz olanlar da elə də pis deyil. Kitabınızı hazırladıqdan sonra artıq geri qalan hər şey sizin həmin kitabı necə satacağınıza bağlıdır. Yəni, mükəmməl bir kitab yaratsanız belə, həmin kitabı düzgün şəkildə sata bilmirsinizsə və yaxud düzgün insanlara satdıra bilmirsinizsə, sizin bütün əməyiniz başa getmiş olur. Kitabı satmaq məsələsinə gəldikdə isə burada nəticələrdən də gördüyünüz kimi kitabın çox hissəsini məzmun yaradaraq, yəni videolar və postlar hazırlayaraq satmışam. Yəni, bu deməkdir ki, ətrafınızda sizinlə və gördüyünüz işlə maraqlı insanları toplamaq bu dərəcədə önəmlidir. Və siz hər hansı bir məhsul yaradanda və yaxud hər hansı bir kitab satışa çıxaranda həmin insanların çox hissəsi sizin alıcılarınıza çevriləcəklər. Çünki sizin etdiyiniz şeyləri görürlər, sizin çəkdiyiniz videoları izləyirlər və yaxud sizin yaratdığınız postları oxuyurlar. Bu o demək ki, onlar artıq sizi neçə dəfə də görürlər və həmin məhsulun qarşılığında, yəni təklif etdiyiniz məhsulun qarşılığını rehbərincə alacaqlarını bilirlər. Ona görə də mənim də eBay dropshipping haqqında YouTube-da çəkdiyim videolar, Instagram-da paylaşdığım postlar insanlar onu göstərir ki, artıq mən içində hər hansı boş məlumatlar olan və yaxud lazımsız ola biləcək bir təlimi yaratmaram və yaxud satmaram. Ona görə də insanlar könül rahatlığı ilə və dəyərindən qat-qat ucuz qiymətə olan bu təlimi aldılar. Əgər siz də bu təlimi hətta bayaq gördüyünüzdən belə ucuz qiymətə əldə etmək istəyirsinizsə, ekranda gördüyünüz nömrəni WhatsApp ilə əlaqə saxlaya bilərsiniz. Və daha çox bu kimi videolar üçün izləmədə qalmağı və videonu bəyənməyi unutmayın. Hələ isə bu qədər.